Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Kəlbəcərdə ölümlə nəticələn ağır yol qəzası baş verib. Lent Azapaya istinadən xəbər verir ki, hadisə rayonun Komər kəndində qeydə alınıb. Şirvan şəhər sakini 1981-ci il təvəllüdlü Rəhim Şahbazov əhoa. Markalı yük avtomobili ilə hərəkətdə olan zaman idarə etməni itirib, nəticədə adı çəkilən sürücüsü və sərnişin 1998-ci il təvəllüdlü Bəhrəm Sadıqov hadisə yerində də ölüblər. Faktla bağlı araşdırma aparılır.